Kürdəmirdə qətl hadisəsi törədilib. Hadisə gecə saatlarında rayonun 69-cu məhəllə adlanan ərazisində baş verib. Rayonun Muradxan kənd sakini əvvəllər məhkum olunmuş 55 yaşlı Cümşid İslamov, rayonun Sorsor kənd sakini hazırda Bakı şəhərində yaşayan 46 yaşlı Müşfiq Məmmədova Makarov tipli tapanca ilə 3 güllə xəsarəti yetirib. Yaralı dərhal ətrafdakı insanların köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb və dərhal əməliyyat edilib. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb və elə xəstəxanada dünyasını dəyişib. Onun meydi müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tipi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə yerləşdirilib. Hadisəni törətməkdə şübhəli bilinən Cümşid İslamov isə rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Ondan cinayət aləti olan Makarov tapancası aşkar olunaraq götürülüb. Hazırda ailə hadisənin hansı səbəbdən baş verdiyini bilmir. Qeyd edək ki, mərhum Müşfiq Məmmədov Bakı şəhərindən Kürdəmirə oğlunun sabah Mingəçevir şəhərində baş tutacaq magistratura imtahanında iştirak etmək üçün gəlmişdi. Bu gün axşam saatlarında isə məlum hadisə baş verdi. Hadisə belə olur ki, gəldirib bizə, oturdular çörək ilə, biz ki, çayışdılar, durdular, getirdilər mamazı gəlir. Və oradan ona nə zəng edib, hara çağırdırıb, durub gedib onu dalıydan. Dalıydan gedəndən sonra da 20 dəqiqə durur ki, mənə dedilər ki, belə bir hadisə olur. Nə ilə vurur? Tapança ilə vurur. Neçə güllə vurur ki? 3 dənə. Sonra xəstəxanada keçirməyəcə oldu? Xəstəxanada girəndə ucu başdı eləm, ölü vəziyyətdə gəlir. Rəhmətliyin neçə evladı vardı? 2 dənə, bir qızı var, bir oğlu. Faktla bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Murad Adiloğlu, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, Kürdəmir.